Martın 14-dən Rusiya ərazisində Instagram sosial şəbəkəsinə giriş bloklanmağa başlayıb. Hazırda orada olan Azərbaycanlı müğənnilər də sosial şəbəkəyə girə bilməməkdən qılayılınıb. Prime time.az xəbər verir ki, müğənnilər Əksəni İsmayılova əvvəlcə Instagram izləyiciləri ilə sağollaşıb Bir gündən sonra isə ifaçı sosial şəbəkəyə girmək üçün xüsusi proqram istifadə edib. Rəqsənə bu sevincini rəqs edən zaman çəkdiyi videonu paylaşaraq izləyiciləri ilə bölüşüb. Instagram əla. Bu proqramı çıxaranın Allah balasını saxlasın. Necə köməyimizə çatdı deyə Rəqsənə paylaşımında qeyd edib. Ən son xəbərləri Prompt Amazing YouTube kanalında izləyə, xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.